Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hüquq müdafiəçisi, jurnalist Elman Abbasovdur. Elman bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük Kamran bəy. Elman bəy ilə biz daha çox Naxçıvanda baş verən proseslər barəsində danışacağıq. Çox maraqlı proseslər baş verir orada son vaxtlar. Amma mən istəyərdim bir ölkənin içindən başlayaraq Naxçıvana gedək Elman bəy. Bilirsiniz ki, ard-arda beynəlxalq hesabatlar gəlir, beynəlxalq media azadlığı günü ilə bağlı və Azərbaycan heç də ürək açan yerləri tutmur bu yerlərdə. Siz həm də media işçisisiniz. Siz nələr düşünürsünüz bu barədə? Biz də düşünürük ki, həqiqətən də bu beynəlxalq hesabatlar bizi məyus edir. Yəni, illər keçdikcə Azərbaycanda vəziyyət insan haqları sahəsində irəli getməkdən gerilir. Deyək ki, bir neçə gün əvvəl hansısa ekspertin bir sözünü oxudum. Orada yazmışdı ki, 2 il bundan əvvələ görə vəziyyət daha ağırdı, amma 2 ay bundan əvvələ görə demək olar ki, biraz vəziyyət yaxşıya doğru gedib. Nə mənada gedib? Bu siyasi məhbusların bir balaca bir qisminin azadlığa buraxılması, deyək ki, qeyri sektorunda müəyyən addımlar atılıbdır ki, bu da beynəlxalq təşkilatların təzyiqi ilə baş verir. Əlbəttə ki, biz də istəməzdik ki, Azərbaycanın adı, deyək ki, bu tür hesabatlarda arxa sırada olsunlar və il-ildən də demək olar ki, geriləmə baş verir. Yəni, təbii ki, bu hesabatlar da həqiqət öz əksini tapır. Naxçıvanda necədir vəziyyət? Fərqlidirmi? Yaxşıya doğru və yaxud pisə doğru? Naxçıvanda da demək olar ki, ölkənin regionlarına bölmək olmaz. Regionların hər yerində, yəni bu sistemdir. Sistem yuxarıdan aşağıya kimi bütün bölgələrdə inir. Sadəcə biz orada müəyyən illər ərzində, deyək ki, 2000-ci illərdə daha operativ işləyirdik, daha çox insan haqları sahəsində sensasiyalı xəbərlər gündəmə çıxara bilirdik və bir balaca Naxçıvan daha öndə idi insan haqlarının pozulmasına görə. Təbii ki, bugün də insan haqları sahəsində ciddi problemlər var, qalmaqdadır. Sadəcə fərq ondan ibarətdir ki, bugün biraz əvvəl orada fəaliyyət göstərən hüquq müdafiəçiləri, mən də daxil olmaqla İlqar Nəsibov, Mələt Nəsibova ölkəni tərk ediblər. Məlum İlqar Nəsibovun döyülməsindən sonra sadəcə Həkim Ustimetiyev Naxçıvandadır, onun səhətində müəyyən qədər problemlər yaranıbdır. Yəni, o, deyək ki, informasiyaları oradan çıxardan insanlar yoxdur. İnsan haqları ilə bağlı, deyək ki, işləyəcək adamlar azdır. Və eyni zamanda siyasilərlə də ciddi baskılardan sonra demək olar ki, siyasi partiyaların fəaliyyəti sıfıra düşübdür. Ancaq adları qalıbdır, deyək ki, orada sadəcə bir ofisləri var və mən elə bilirəm ki, ofislərdə uzun müddət bundan əvvəl veriblər ki, yəni beynəlxalq təşkilatlar üçün bir göstəricidir. Yəni burada siyasi partiyalar var, fəaliyyət göstərirlər. Amma çox zaman biz də beynəlxalq təşkilatlarla söhbətlərimiz olurdu. Onlar da bildirirdilər ki, bəs deyirlər ki, biz siyasi partiyalara ofis vermişik, şərait yaratmışıq. Təəssüf ki, insanlar istəmirlər, siyasətə gəlmirlər, müxalifətin yanında dayanmırlar. Fərqli fikirlə bağlı orada vəziyyət necədir? Naxçıvandan gedir söhbət. Yəni, alternativ fikir söyləyəcək media orqanı varmı? Mən hesab edirəm ki, yoxdur hazırda. Çünki hətta müəyyən qədər Azərbaycanda deyək ki, fərqli fikirə, yəni qruplaşma var media sayəsində də. Hər bir deyək ki, müxalifətdə müəyyən qrupların öz mediası var, hakimiyyətin öz mediası var. Yəni, fərqli fikir hesab edirəm ki, yoxdur. Çünki yerli hakimiyyət tənqiddən xoşlanmır və deyək ki, hətta mərkəzdə olan mətbuat orqanlarının Naxçıvanda şöbələrinin olmasına, deyək ki, müxbirlərinin olmasına, əməkdaşlarının olmasına imkan vermir. Oradan çıxan məlumatlar yalnız, deyək ki, gizli şəkildə, hansısa formada, yəni tanışlıqla çıxır, müxtəlif bizim mənbələr var, o mənbələrdən məlumat ala bilirik. Vəli Ələsgərov məsələsi, Naxçıvanın keçmiş Milli Təhlükəsizlik Naziri, hazırda, səhv etmirəm, həbsdədir və onun işgəncələrə məruz qaldığı barəsində məlumatlar yayılır vəkili tərəfindən. Nə dərəcədə, nə məlumatınız var, nə dərəcədə doğru məlumatlardır bu və nəyə görə işgəncəyə məruz qalır? Yəni, bu, bayaq, biraz başlanğıcda da dedim, biraz əvvəl, bu sistemin mahiyyətidir.
Yəni bu günə qədər Vəli Əsgərovun özü nazir olduğu müddətdə işkəncə, çoxlu işkəncə faktları onun göstərişi ilə baş verib. Hətta özü o işkəncələrdə iştirak edib. Məsələn, Turaz Zeynalovun ölümü ilə bağlı məlumatlar yayılmışdı və hətta biz onun çəkilişini də aparmışdıq. Yəni o yuyularkən onun bədən izlərində olan işkəncə əlamətləri. İdraş Abbasov bir neçə bundan əvvəl yəni başında turba çağırmışlar, Milli Təhlükəsizlik Nazirliyində başında turba keçmişlər, səhərdə psixoloji təsirə məruz qoymuşlar, hətta fiziki təzyiq göstərmişdi. Vəli Ələsgərovun özü şəxsən iştirak eləmişdi. İlqar Nəsibovun bir il əvvəl döyülməsi qəddarlıqla. Bunların hamısında demək olar ki, Naxçıvan hüquq-mühafizə orqanlarının birbaşa Vəli Ələsgərovun deyək ki, göstərişi olmuşdu, iştirakı olmuşdu, onu adamlar etmişdilər. Yəni bu gün Azərbaycanda baş verən bu Milli Təhlükəsizlik Nazirliyi ilə bağlı olaylar, mən hesab edirəm ki, bu daha çox demək klanlar arası savaşın nəticəsidir. Yəni hakimiyyət daxili klanlar arası savaşın nəticəsidir. Yəni illərdir Vəli Ələsgərov və adamları deyək ki, insanları izləyir. Hətta yatağına qədər gəlib çıxır. Şantaj eləyir. Halbuki Vəli Ələsgərova general rütbəsi verilirdi. Bu gün demək Vəli Ələsgərov dövlətə yox, dövlətçilik yox, fərdlərə xidmət edirdi ki, həmin fərdlərə qarşı hər hansı bir yanlışlığı olan zaman onu həbs elədilər. Yəni budur, Eldar Mahmudovun da məsələsi budur. Yəni açıqladılar prezidentlə bağlı hansısa çəkilişlər, gizli çəkilişlər olmuşdu ailəsi ilə bağlı və Vəli Ələsgərov eyni zamanda məlumat var ki, o da Vasif Talıbovun deyək ki, yaxınları ilə bağlı müxtəlif səs dinləmələri olub, faktlar olub və mərkəzə dediklərinə görə Eldar Mahmudova yəni buraxdığına görə həmin məlumatları o cəzalandırılıbdır. Hər halda kiminsə işgəncəyə məruz qalması kimliyindən asılı olmayaraq bəli, bu xoş hal deyil, yəni yaxşı hal deyil. Facebook səhifəsində baxmayaraq ki, özü bir vaxtlar kimlərisə işgəncəyə məruz qoyurdu, indi özü işgəncəyə məruz qalır. Hər halda bu da xoşa gəlməz hadisədir. Hətta müraciət olarsa bəli, cinayətkarın da yəni hüquqları var, hüquqlar qorunmalıdır. İşgəncənin də yəni beynəlxalq konvensiyalarda işgəncənin əleyhinədir və bu yol verilməzdir biz də hesab edirik. Bir vaxtlar Naxçıvana belə deyək, laboratoriya deyirdilər. Çünki bir şey əvvəllər orada tətbiq olunurdu, sonra Azərbaycana. Turaz Zeynalov məsələsini önə çəkdiniz, yəni o barədə danışdınız və indi demək olar ki, Azərbaycanda da bu proseslər baş verir. Son günlərin ən əsas hadisələrindən biri polis bölməsində bir nəfərin döyülərək öldürülməsi və onun bütün şəkilləri Facebookda yayımlanıb və görüntülənib və polis bölməsində döyülərək öldürüldüyü barəsində məlumatlar var. Bununla bağlı istəyərdim fikirlərinizi deyəsiniz, hüquq müdafiəçisi olaraq, həm də jurnalist olaraq. Qətiyyətlə pisləyirəm və qınıyıram. Bu sistemin bir bəlasıdır. Yəni, bundan əvvəl də dediyimiz kimi, danışdığımız kimi bu yol verilməzdir. Ümumiyyətlə, işgəncə faktı yol verilməzdir. Əgər insanın cinayəti varsa, cəzasını çəkməlidir. Qanunlara dayanmalıdır bu cəza. Kimsə şəxsi göstəriş ilə, işgəncə ilə bu kimsə elə bir sistem qurublar ki, burada deyək ki, cinayət açsa bilməyəndə kimsə üzərinə qoyurlar. Qoymaq istəyəndə isə onu işgəncə yolu seçirlər. Olmaz, yol verilməzdir. Və bu cür hadisələrin nəticəsində də Azərbaycanın deyək ki, adı beynəlxalq hesabatlarda çox pis hallanır. Ölkədə yumşalma olduğu barəsində bəzi ekspertlər və yaxud da ki, hakimiyyət nümayəndələri iddia edirlər ki, artıq yumşalma var. Bunu siz də bayaq qeyd edirsiniz. Əfsər Əncamın imzalanması, bir neçə siyasi məhbusun azadlığa buraxılması və bir neçə nəfərin şərti azadlığa çıxması barəsində və eyni zamanda qeydiyyələrlə bağlı, bəzi addımların atılması ilə bağlı fikirləri əsas gətirərək söyləyirlər. Nə düşünürsünüz? Bu görüntü xatiri nədir, yoxsa bunun əsası var? Bu görüntü, mən hesab edirəm, bu görüntü xatirinədir. Beynəlxalq təşkilatların təzyiqi son vaxtlar artmışdı. Hətta ilin əvvəlində deyək ki, Azərbaycanla bağlı Amerikada hansı sanksiyaların veriləcəyi gündəmə gəlmişdi. Və bunun nəticəsidir bu atılan addımlar. Halbuki uzun illərdir bizdə hakimiyyət elə bir sistem yaradıb ki, burada ancaq beynəlxalq təşkilatlarla hakimiyyət arasında siyasi məhbus alveri gedir. Yəni, bu siyasi məhbus məsələsi gündəmə gəlib, deyək ki, digər məsələlərin hamısı arxa plana sanki keçibdir. Deyək ki, seçki keçirildi 2013-cü ildə. Həmin dövrdə də siyasi məhbus məsələsi var idi. İllərdir bu siyasi məhbus məsələsindən qutarmaq lazımdır. Bir də beynəlxalq təşkilatlar da buna təpki göstərməlidir ki, bir tərəfdən də siyasi məhbuslar buraxılır, digər tərəfdən deyək ki, dolayısıyla başqaları tutulur.
və yenidən siyasi məhbus məsələsi gündəmə gəlir və yenidən deyək ki, beynəlxalq təşkilatlarla hakimiyyətin bir növü necə deyirlər siyasi məhbus məsələsi alver predmetinə çevrilir. Yəni bu yumşalmanı deyirsiz ki, hiss eləmirsiniz? Hiss eləmirik. Qətiyyən? Qətiyyən hiss eləmirik. Amma bu əfsərəncamı və digər atılan addımlar, yəni bunları da görməzdən gəlirsiniz, yoxsa? Yox, ona qeyd elədik ki, var. Bıraxıblar, amma adamlar günahsız tutulmuşdular, günahsız həbs olunmuşdular və deyək ki, 14 nəfəri bıraxdılar, digərləri içəridə də onlar da günahsız yatırlar, onları da bıraxmaq lazımdır. Bıraxmayıblarsa bunu da təqdir eləmək olmaz. Bir də ki, içəridə yatanlar da baxmayaraq ki, hər hansı bir digər ittihamlarda ittiham olunurdular, cinayətdə ittiham olunurdular. Halbuki deyək ki, Seymur Əzi hazırda həbsdədir. İlqar Məmmədovu gözlənti vardı ki, buraxacaqlar, buraxmadılar. Yəni, bu onu göstərir ki, hakimiyyət imitasiya ilə məşğul olur. Yəni, hissə-hissə deyək, siyasi məhbusları buraxır və bunun da müqabilində yəqin ki, Avropa ilə hansısa danışıqlar gedir, hansısa güzəşlər əldə etmək istəyir. Naxçıvanda bir balaca, çoxsa inkişaf varmı bu mənada, yəni bu mövzuda, qeydiyyələrlə bağlı? Yəni, uzun müddətdir, deyirəm, mən qeyd elədim, Naxçıvandan demək mələt nəsib olacaq son çıxıqlar. Onlar çıxandan sonra demək olar ki, qeyd sektorunda iş tamamilə dayanıbdır. Hətta səhvələmirəm 2010-da idi ya 2009-da idi. Naxçıvanda Ali Məhsinin yanında qeydiyyələrə dəstək şurası yaradılmışdı. Hətta bu şura fəaliyyətini sonradan davam elətdirmədi. Birinci il haradasa 120 min nə qədər pul ayırmışdılar və o pulun da kimə verdiklər haqqında məlumat biz araşdırdıq, ala bilmədik. Yəni, ola bilsin ki, hansı qeydiyyələr var və onların mərkəzdə olduğu kimi adı var. Yəni, məlumatım var, yaradıblar özləri müxtəlif qeydiyyələr, müxtəlif layihələr həyata keçirdilər. Amma o keçirilən layihələrin heç birinin cəmiyyətə heç bir əhəmiyyəti yoxdur. Sadəcə onlar imitasiya xarakteri daşıyır və dolayısıyla pul məsələsini, pul silmə məsələsi rolu oynayır. Bir cibdən götürüb digər cibə qoyurlar. Məsələn, FAQ var əlində, bir neçə qeydiyyə yaradıblar. Deyək ki, o qeydiyyələrin sədrləri hətta deyək ki, qeydiyyənin nə olduğunu bilmirlər, amma açıblar insanların adına bir neçəsini. Deyək ki, onları çağırırlar, layihələr yazırlar və deyək ki, Azərbaycanda qeydiyyə şurasından deyək ki, hər hansı bir qrant layihəsi alırlar və sonda həmin adamın mükafat olaraq 300-500 manat deyək ki, ona pul verirlər. Hətta o qeydiyyənin hesabatını da özləri yazırlar hazır şəkildə, yəni hesabatını verirlər. Yəni, Naxçıvanda da qeydiyyələr bu cür işləyir. Yəni, Azərbaycanda da bu cür qeydiyyələr deyək ki, mərkəzdə də daha çoxdur, hamımız bilirik. Naxçıvanda fəaliyyət göstərirdiniz bir qeydiyyə sədri olaraq, həm də bir jurnalist olaraq, Elman bəy. Amma son vaxtlar dediyiniz səbəblərdən Bakıya sığınmışsınız, yəni Bakıda fəaliyyət göstərirsiniz. Fəaliyyət göstərə bilirsinizmi, yoxsa sizə yeni də baskılar davam edir? Deyim, son fevral ayında bir neçə ilə mən xaricə səfər etmirdim, Gürcistana səfər edirdim. Mən hesab edirdim ki, bugün Bakıda biraz baskılar, yəni nisbətən azalar. Amma Səhrət keçid məntəqəsində yenə də saxladılar. 25 nəfərin içində qrup halında gedirdik, sadəcə məni saxladılar, üzərimi axtardılar və bir növ mənə psixoloji baskılara məruz qaldım. Yəni, yubatmaq, deklarasiya yazdırmaq, bəyənləmə yazdırmaq bunların hamısı. Yəni, yormaq. Yəni, bu təcrübəm də əvvəllər də olubdur. Və yenə də bura biraz fərq ondan ibarətdir ki, bura mərkəzdir, böyükdir, burada diplomatik korpuslar var, burada siyasi partiyaların fəaliyyəti var, qeyri-hökumət təşkilatlarının fəaliyyəti var. Naxçıvan ancaq kiçikdir, kiçik məkanıdır. Orada bütün addımlar izlənilir, diplomatik korpuslar yoxdur, sadəcə tək Türkiyənin və İranın konsulluğu yerləşir. Onlar da demək olar ki, bu cür insan haqları sayəsində ümumiyyətlə rolları yoxdur demək olar ki. Və Naxçıvan blokada şəraitindədir. Hətta deyək ki, buradan qeyri-hökumət təşkilatlarının hər hansı bir nümayəndəsi, sədirləri, siyasilər, hər hansı bir bölgədə hadisə olanda gedə bilirlər. Naxçıvan da elə bir yerdir ki, elə bir məkandır ki, ora blokada olduğu üçün istənilən vaxtda istənilən adamı deportasiya edirlər və buraxmırlar. Yəni, bu səbəbdən burada daha biraz rahatçılıqdır, fəaliyyətində daha, deyək ki, rahatam. Amma fəaliyyətinizi izləyirlərmi yenidə? İzləyirlər, hətta arada yazışmalarımız da olur. Naxçıvan haqqında yazan kimi, deyək ki, inboxda müəyyən yazılar gəlir.
Ne yazınlar? Maraqlı deyil Umum Bey. Mesela, yani siz təhdid mi edirlər, yoxsa? Təhdid, yani o təhdidlərdən artıq biz keçmişik, o psixoloji bariyeri aşmışıq. Sadəcə onlarda bir şey var ki, feodal təfəkkürlüdə qalmaqdadırlar. Biz Azərbaycanın itirilmiş ərazilərin qaytarılması uğrunda mübarizə aparırıq. Azərbaycanın bütövləşməsi uğrunda mübarizə aparırıq. Bütöv Azərbaycandan itirilmiş torpaqlarımızdan danışdığımız halda insanların düşüncəsində bir şey var, naxçıvançılıq var. Yani insanlar elə bir ki, bugün Naxçıvanda düzdür, müəyyən abadlıq işləri görülüb. Naxçıvanda deyək ki, tikinti işləri aparılıb, deyək ki, yeni yollar salınıb. Amma bu demək deyil, Naxçıvanın bütün deyək ki, uzqar bölgələrində bütün kəndləri qazlaşdırılıb, işıq hər yerdə var, yani elektrik enerjisi çəkilibdir. Yəni bu sahədə irəliləşlər var, bu danılmazdır. Amma sadəcə bəzən deyirlər, mən həmişə demişəm. Deyirəm ki, bu insan üçündür, insan resursu üçündür. Əgər bu insan resursu yoxdursa, insan haqları pozulursa, insanlar bundan istifadə edə bilmirlər, insanlar burada azad deyilsə, bunun da əhəmiyyəti yoxdur. Yəni, danışarkən daha çox mənim Naxçıvanlı olduğuma görə Naxçıvan təhsilini çəkməyimə işarə vururlar. Daha çox Naxçıvan haqqında gedən yazılardan narahat olurlar və bildirirlər ki, bu, deyək ki, dezinformasiyadır. Mən də açıq təklif etmişəm onlara ki, mətbuat açıq olun. Əgər istəyirsinizsə, Naxçıvan haqqında şairlər yayılmasın, dediyiniz kimi həqiqət uyğun olmayan yazılar getməsin. Mətbuat açıq olmaq lazımdır, presilizlər yaymaq lazımdır, jurnalistlərə dəvət edin. Ən azı bu günə indiyə qədər mən görməmişəm ki, Naxçıvandan bir nazir çıxsın, müstəqil şəkildə hansısa bir deyək ki, mətbuat orqanına müsahibə versin. Hətta JEK müdürü səviyyəsində insanları danışdırmaq mümkün deyil. Sadəcə kimlər gedir Naxçıvana gedə bilir, onlar getməlidirlər ki, tərif yazsınlar. Tərifləsinlər və sanki bilirsiniz nə baş verir. Özləri də hiss eləmədən sanki dövlət, dövlətçilik, qanunlar bir kənara qalıbdır. Deyək ki, bir nəfəri tərifləmək lazımdır. Şəxsiyyətə pərəstişdir. Şəxsiyyətə pərəstişdir, bəli. Proseslər hara gedir, Elmami? Maraqlıdır, nə düşünürsünüz bunlar, bu barəsində? Valla, proseslər mən düşünürəm ki, hələ bu uzun sürəcək. Uzun sürəcək proses. Çünki dünyada baş verən qlobal proseslərin Azərbaycana da təsiri var. Və bugün necə ki, Rusiya imperiya iddiasından çəkilməyibdir, demokratikləşmə getməyibdir, demək Cənubi Qafqazdan çıxmayıbdır, bizdə də vəziyyət ağır olacaq. Hərdən deyirlər ki, Qarabağ məsələsi bitir, ermənilər. Mən hesab edirəm ki, bu proses uzanacaq. Uzandıqca da biz, deyək ki, hələlik gələcəyə necə deyirlər, niçbin baxmaq. Yəni, burada da hər şeyin düzülüb qoşulması Rusiyadan asılıdır. Yəni, Rusiyandakı vəziyyətin dəyişməsindən asılıdır. Bəli, mən hesab edirəm, bəli, bugün Azərbaycanda da Rusiyanın 5-ci qalonu hələ ki güclüdür. Son vaxtlar ilin əvvəlində Vladimir Putin hətta bir neçə nəfəri Başnazirin müavinini belə tərtif elədi. Ondan əvvəl Ələhsanovu tərtif eləmişdi. Tərtif elədikdən sonra da Ələhsanovu prezidentin köməkçisinin əksinə biraz da irəli apardılar və bugün Rusiyanın 5-ci kolonu Azərbaycanda güclüdür. Və buna görə də Azərbaycanın coğrafi mövqeyinə görə bugün yəni Avropaya istiqamət alsa da Rusiya imkan vermir. Bax, son cəhbədə baş verən proseslər də onu göstərir ki, İlham Əliyevin Amerikaya səfərindən sonra bu hadisələrin baş verməsi Rusiyanın birbaşa təzyiq idi. Və neysə ki, Rusiya Cənubi Qafqazdan çıxmayıb, Cənubi Qafqazda həmişə deyək ki, çalışacaq qeyri-sabitlik yaratsın. Yer gəlmişən, Naxçıvan Muxtar Respublikasından olan parlamenti təmsil olunan deputatlardan biri təklif edir ki, Azərbaycan bütün addımlarını Rusiya ilə məsləhətləşməlidir, xüsusən də Qarabağ mövzusunda. Hansı təşkilata qoşulub, qoşulmaması ilə belə Rusiya ilə məsləhətləşməlidir? Qətiyyən razı deyiləm, bu düzgün fikir deyil. Çünki biz unuduruq ki, Azərbaycanda baş verən, deyək ki, 20 yanvardan bu tərəfə hətta Qarabağın Xocalı soyqırımında törətməsində bir nömrəli iştirakçı Rusiyadır. Bugün mən hesab edəmirəm ki, Ermənistan-Azərbaycan məsələsidir. Bu birbaşa Azərbaycan-Rusiya məsələsidir. Ona görə də Rusiya Qafqazdan necə ki, çıxmayıb və Azərbaycanda qeyri-sabitlik olacaq. Həmən o Naxçıvandan olan deputatın da dediyinin nə o şəxsi fikridir,
qəti əleyhinəyəm. Təşəkkürümü bildirəm, İlman Bey. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız hüquq müdafiəçisi, jurnalist İlman Abbasov idi. Biz onunla Azərbaycan və eyni zamanda Naxçıvan Muxtar Respublikasındakı vəziyyətlə bağlı danışırdıq. Növbəti görüşlərdə salamat qalın.